Salam kanalımın izləyicilər, bugün sizə Zabran qəsəbəsində üç otaqlı, iki sotun içində 100 kvadrat tam təmirli həyət evini təqdim edirəm. Evin arxasına keçsin var. Buyurun, daxil olun. Bu evin koridorudur. Bu mətbəx otağımızdır. Şimdi size otağların ve şıkkaların bu. Hamısı tam ağzı vaziyette. Müşterinin gözü. Yol da çek. Düz yolun da bunda. Sabahsız 100 kvadrat. Aksesuarlar da qoyulub, hə? Aksesuarlar hamısı. Su, işıq, qaz, pombi. Evin qiyməti 62 min manatdır. Real alıcı olsa, qiymətdə indirim olunacaq.